İsmim Satınbay Fizzet Bey. Data Oku Mərkəzində Foundation kursunda okuyorum ben. Bu ikinci ay. Genel vaxtım az gün için çabaradı. Daha kompüterini yaxşı düşünmüyordum. Az gün pes buldu, bal. Şuna Foundation kursunda okuşuruz gerek dediler. Yaxşı dedim ki okuyorum ben hazır ikinci ayında okuyorum. Brian içində kompüter boyunca çüntür verdiler. Kompüter tüzülüşü, içindeki vəclərini, desturlaş, tilləri, içik yonalışları var. İş yonalışda okusan içik yonalışa, içik saha boyunca mütəxəssis olub biləsən, deyən şunlaya üçün çəbərdilər. Desturlaşını, front-end qısmını, HTML, CSS, Bootstrap, şimdi nələrini öyrənəmiz. Boş vaxtımda damla, video çəbərsə, şu bilən şullanaman, keyin YouTube'dan dərsə faydalı videolarını görəmən. Birincidən, şu nalın öyrənəcək bolsanızlarım, məsləhət puluna qızıb, ya başqa nərsəsin əməz. Özü saxı, özü izlək, özən izlək qızıqıb, gelişinizə gerek, girib gəliş gerek şu sahə, fizikib giriş gəliş gerek. En kəttə maqsadım, atanamı xacı veriş, en kəttə maqsad. Bundan əldi, Amerikada işləş. İş dəsturçılıq boyunca, Amerikada okub, şu anda işləş.